Pambıqçılıq Azərbaycanda ənənəvi kənd təsərrüfatı sahələrindən biridir. Rəsmi mənbələrdə 1993-cü ildə Azərbaycanda 100 min hektardan çox sahədə pambıq əkildiyi və 65 min ton məhsul istehsal olunduğu barədə məlumatlar var. 1969-cu ildə Azərbaycanda 300 min ton pambıq istehsal olunsa da, 1981-ci ildə bu rəqəm 1 milyon 15 min ton təşkil edib. Rəsmi statistik göstəricilərə görə, ötən əsrin 70-ci illərində pambığın orta məhsuldarlığı hər hektardan 30,2 sentner olub. Ancaq həmin illərdə ölkədə primiska sistemi qurulduğundan bu rəqəmlər o qədər də səhih hesab olunmur. Kesinti dağıldıqdan sonra mövcud iqtisadi sistem iflic olduğundan və risk koronasi iqtisadi rəqəm pozulduğundan pambıq istehsalı sürətləşənib, çünki pambıq əkini sahələri azalıb. 2000-ci illərin ortalarından başlayan neft bumu kənd təsərrüfatını, o cümlədən pambıq istehsalını arxa plana keçirib. 2005-ci ildə ölkədə 197 min ton pambıq istehsal olunsa da, 2015-ci ildə bu rəqəm 35 min tona düşüb. Neftkərlərin azalması 2016-cı ildən hökumətin bu sahəyə diqqətini artırmasına rəvac verib. Pambıqçılığın inkişafına dair 2017-2022-ci illər üçün dövlət proqramı qəbul olunub. Subsidiya və güzəştlər sistemi formalaşdırılıb. 2016-cı ildə ölkədə 89.442 ton, 2017-ci ildə 207.525 ton, 2018-ci ildə isə 232.231 ton pambıq tədarük edilib. 2022-ci ildə pambıq istehsalının 500 min tona çatdırılması hədəf kimi qoyulub. Ancaq bu hədəfin nail olunması real görünmür, çünki məhsuldarlıq aşağıdır. Ölkə prezidenti 2016-cı ilin sentyabr ayında Sabirabadda pambıqçılıqla bağlı keçirilən respublika müşavirəsində ulusda məhsuldarlığı 35 sentlərə çatdıracağını desə də, 2018-ci ildə Nazirlər Kabinetinin iclasındakı çıxışında orta məhsuldarlığı 20 sentlərə çatdırmağa çağırmışdı. Ancaq bu rəqəm də real görünmür. Belə ki, 2018-ci ildə ölkə üzrə hər hektardan orta məhsuldarlıq 17,5 sentlər təşkil edib. Məhsuldarlığın aşağı olması pambıq istehsalının əkin sahələrinin genişləndirilməsi hesabına artırılmasını təşviq edir. Bu da pambıq əkini becərilməsi və yığım prosesinin kütləvi hüquq pozuntularla müşayiət olunmasına yol açır. Fermerlər pambıq əkməyə vadar edilir, onlara müxtəlif yollarla təzyiq göstərilir. Rayon icra hakimiyyətləri yerlərdə məcburi pambıq əkin siyasətinin aparıcı qüvvəsidir. İcra strukturları təkcə fermerlərin deyil, büdcə təşkilatlarının, xəstəxana, tibb məntəqəsi, məktəb, bağça və s. rəhbərlərinin üzərinə pambıq əkmə öhdəliyi qoyurlar. İcra hakimiyyətinin işçilərinin pambıq əkməsi də xoşagəlməz faktlardandır. İmişli rayonunda qeyri-rəsmi pambıq briqadı işləyən, sadə dildə desək pambıq yığmaq üçün işçi toplayan və bunun müqabilində fermerdə müəyyən haqq alan Xəyali Ağazadə təsdiq edir ki, İmişlidə büdcə təşkilatları icra hakimiyyəti tərəfindən pambıq əkilməsinə və yığımına sərbər olunublar. Elə bir İmişli rayonunun bütün nümayəndələri əkib, icra başçımız əkdirib, çox əkdirib. Onun əkdirməyi ilə əlaqədar bir çox insanlar işləyir orada. İndi həm pambıq yığımı irəli gedir, həm də ki, insanların ehtiyacı ödənir. Əkdirirlər hər bir mədəniyyət sarayının müdiriyyəti, xəstəxana təhsilə baxır, ondan sonra hamısına baxanda baxır sanki hamısı inkişaf eləyir, hamısı pambığını əkdirib. İmişli rayon kənd təsərrüfatı idarəsinin rəisi Səlim Məhərəmov yığımla bağlı növbəti gündəlik məlumatı verərkən, özü də fərqinə varmadan rayon icra hakimiyyətinin xüsusi pambıq tarlaları olduğunu, icra hakimiyyətindən pambıq qəbulunu etiraf edib. Bizdə gündəlik yığım yığım, ondan sonra axşamçı sığortkanı deyə bilərməz. Bizdə axşam icra hakimiyyəti tərəfindən 7 ton 278 kg, icra hakimiyyəti tərəfindən 7 ton 278 kg, MKT-dən 34 ton 367 kg. İnnovasiyada verilməyib. Azərpambıqdan 8 ton 679 kg. Bizdən də Piyadro-dan 20 ton 234 kg. Rayon üzrə 70 ton 558 kg pambıq təmirini başlayıb. Bəzi icra hakimiyyətləri pambıq əkini becərilməsi və yığımı ilə bağlı qanunsuz fəaliyyətlərini hər vəclə gizlətməyə çalışsalar da, digərləri pambıq planının ödənilməsinə bütün strukturlarını səfərbər etdiklərini söyləməkdən çəkinmir, hətta bunu rəsmi hesabatlarına da salırlar. Goranboy rayon icra hakimiyyəti də belələrindəndir. Rayon icra hakimiyyətinin rəsmi saytında yerləşdirilən Goranboy rayonunda 2018-ci ilin yekunları və 2019-cu ildə qarşı duran vəzifələrlə bağlı Goranboy rayon fəallarının yığıncağında icra hakimiyyətinin başçısı Niyaməddin Quliyev bu işdə fərqlənənləri açıq şəkildə təqdir edib, tapşırığı yerinə yetinməyənləri isə işdən çıxarmaqla təhdid edib. Stat: Biz pambıq yığımında fərqlənən plan tapşırığını vaxtından əvvəl yerinə yetirən qırıqlı, rəhimli, veysli, quşçular kənd icra nümayəndələrini mükafatlandırdıq. Planı yerinə yetirən Nadir kənd, Yəhərçi, Qazaqlar, Qızılhacılı, Qaramusalı, Goranboy, Qaradağlı, Nərimanlı, Alpoğut, Səmədabad və Bolusulu icra nümayəndələrinə də təşəkkürümü bildirirəm. Təəssüf ki, Tatarlı, Başçakür, Dəyirmanlar, Sarov, Kələk, Yolqullar, Muzdurlar,
və digər bir neçə kənd icra nümayəndələri bu sahəyə yaratmaz münasibət göstərdilər. Onlar belə işləməkdə davam etsələr, biz həmin icra nümayəndələri ilə qudafizləşəcəyik. Statın sonu. Bəzi rayonlarda fermerlər icra qruplarının təzyiqinə davam gətirməyib, məcburən pambıq əksələr və sonradan pambığa agrotehniki qulluğu dəmir tarılları taliyyə mündürə bıraxır, əkin sahələrində malqonu tarırlar. Onları buna vadir edən bir çox səbəblər var ki, onlardan ən əsası pambıq əkinin gəlirsiz vəziyyətli olmasıdır. Kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmov pambıq yığımı dövründə Hacıqabul, Salyan, Sabirabad, Saatlı, Beyləqan və Füzuli rayonlarında belə pambıq sahələrinin monitorinqinə aparıb. Deməli, burada alaqotuna qarşı mübarizə tədbirləri heç vaxt həyata keçirilmir. Nə uc vurmanı həyata keçiriblər, nə alaqotuna qarşı mübarizəni həyata keçiriblər. Bura çəkilən xərc demək olar ki, havaya olur. Yəni, təxminən haradasa bir 30-40 hektara yaxın sahədir ümumilikdə. Yəni, burada bu işlər görülüb, ancaq aqrotehniki qaydalara əməl olunmuyor. 2018-ci il mövsümündə pambıqçılıq rayonlarının icra hakimiyyəti başçılarının, pambıq yığımı vəkili ilə bağlı icra qruplarının və büdcə təşkilatlarının rəhbərlərinə konkret tapşırıqlar olub. Salyan rayon icra hakimiyyətinin başçısı Sevindik Ədəmov 2018-ci ilin dekabr ayında növbəti ildə pambıq əkini ilə bağlı məktəb direktorlarına yeni öhdəlik müəyyən edib. Yeni öhdəliyə uyğun olaraq rayonda fəaliyyət göstərən 44 məktəb direktorunun hər biri 2019-cu ildə 20 hektar sahədə pambıq əkməlidir. Öhdəliyi icra etməyən məktəb direktorları işdən çıxarılmaqla hədələnib. 20 dekabr 2018-ci il tarixli olan məlumata görə, Sabirabad rayon icra hakimiyyəti başçısı Nazim İsmayılovun tapşırığı ilə ərazi üzrə icra nümayəndələri məktəb direktorlarına 2019-cu il üçün pambıqla bağlı konkret öhdəlik qoyublar. Məktəb direktorları pambığı qəbul edən MMC-lərlə əvvəlcədən müqavilə bağlamağa məcbur edilib. Füzuli rayonunda da oxşar vəziyyətdir. Rayonda ipəkçiliyə üstünlük verilsə də, rayon icra hakimiyyətinin başçısı Ali Aliyev pambıqla bağlı yerli icra nümayəndələrinə, fermerlərə və büdcə təşkilatlarının rəhbərlərinə plan qoyub. Məsələn, Bala Bəhməli kəndində 100 hektar, Əhməd Bəli kəndində isə 200 hektar sahədə pambıq əkmək tapşırılıb. Kənd üzrə icra nümayəndəsi qoyulan planı fermerlər, məktəb direktorları və bələdələr arasında bölüşdürüb. Füzuli rayonunda hər məktəb direktoru 2 hektar sahədə pambıq əkmək öhdəliyi götürüb. Beyləqan rayon icra hakimiyyətinin başçısı Asif Ağayev isə 2018-ci il noyabrın 1-də icra nümayəndələrinin, bələdiyyə sədrlərinin və büdcə təşkilatlarının rəhbərlərinin iştirakı ilə keçirdiyi kənd təsərrüfatı müşavirəsində 2019-cu ildən bələdiyyələrdən icarəyə götürən torpaqlarda yalnız pambıq əkmək tapşırığı verib. Hər bir kəndin, qəsəbənin pambıq əkilməsi ilə bağlı öhdəliyinə elə müşavirədəcə baxılıb və yaşayış məntəqələrinin malik olduqları əkin sahələrinə uyğun olaraq 2019-cu il üçün öhdəlikləri 30-50% aralığında artırılıb. İcra strukturları təkcə pambığın əkilməsi prosesini nəzarət etmirlər. Onlar əkilən pambığın becərilməsi, daha sonra isə tarlalarda qalmaması, yığılması üçün büdcə təşkilatlarının işçilərini, əsasən texniki heyəti məcburən bir işə cəlb edirlər. 2018-ci il mövsümündə çoxlu belə faktlar qeydə alınıb. Məsələn, İmişli rayon gigiyena və epidemiologiya mərkəzinin işçilərini pambıq əkilindən başlayaraq yığım bitirərək məcburən tarlalarda işləməyə apardılar. Saatlı şəhərində yerləşən körpələr evi uşaq bağçalarının işçiləri də məcburi olaraq yığıma cəlb edilib. Sabirabad rayonunda bu sahədə ən çox fəallıq göstərən rayon təhsil şöbəsinin müdiri Pəhlivan Qarayev olub. O, 29 noyabr 2018-ci il tarixində məktəb direktorlarının iştirakı ilə geniş yığıncaq keçirərək rayonun icra başçısı adına və məktəb direktorlarına ciddi tapşırıq verib. Məktəblərin bütün texniki işçiləri pambıq yığına cəlb edilməlidir. İmişli rayonunda isə bu məsələyə daha ciddi yanaşıblar. İcra başçı tərəfindən pambıq yığına nəzarət üçün xüsusi alanlar təqdim edilib. Rayon icra hakimiyyətinin informasiya təminatı və təhlili sektorunun müdiri Ziya Pəşayev və İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdür müavini Hüseyin İbrahimov 2018-ci ilin son 3 ayında hər gün səhər saat 7-də rayon mərkəzindən büdcə təşkilatlarının işçiləri ilə birlikdə Şirinqum və digər ərazilərdə yerləşən pambıq tarlalarına gedib və günün sonuna kimi onların içinə nəzarət həyata keçiriblər. Pambıq əkini və yığımı ilə bağlı ciddi inzibati nəzarət mexanizminin qurulmasına baxmayaraq, tarlalarda çalışan işçilərin ən sadə əmək hüquqları belə tanınmır, pambıq yığanlar səhərdən axşama kimi tarlada çalışaraq bunun müqabilində rəqib quruşarırlar. Gəlin çay üçün. 20 ilə yaxındır ki, kənd təsərrüfatının torpaq vergisi istisna olmaqla digər vergilərdən azad olunması fermerlərdə belə yanlış təsəvvür yaradıb ki, onlar işçilərlə əmək müqaviləsi bağlamağa məcbur deyillər. İşçilər tarlaya və geriyə heç bir şəraiti olmayan yük maşınları ilə daşınırlar. İşçilərin bu tip yük maşınları ilə daşınması onların həyatı üçün çox böyük təhlükə yaradır. Çünki daşınma zamanı heç bir təhlükəsizlik qaydalarına əməl olunmur. Bu hal demək olar ki, bütün pambıqçılıq rayonları üçün xarakterikdir. Əmək müqaviləsinin olmaması işçilərin əmək şəraitinin dözülməz olması
çıxmasına, onların bədbəx hansələrdən, zəhərlənmədən, gün vurmadan, İran sansmadan, izbari sığorta olunmamasına, kombinizonun şliapa, yaylıq, əlcək kimi müvafiq iş geyimlərlə təmin edilməməsinə, tarlaların ətrafında nahar və istirahət kimi müvafiq infrastrukturun qurulmamasına yol açır. Tarlalarda görüşdüyümüz işçilər bütün bu qanunsuzluqların mövcudluğunu təsdiq etdilər. Pambıq yığımı ilə bağlı, sizinlə əmək müqaviləsi bağlanır. Bəs razılaşma necədir? Ancaq şifahi... Gəlin, burada olur, bu bir qadada yığıram, olur, başqa bir qadaya gedirik. Fərqi yoxdur, hər də olsa tapıb yığırıq 5-3 kiloyumuza. Yığırsınız, iyi. Bəs müqavilə şərtiniz necə olur? Mən yoxdur, mən elə 6-7 bir qada gəzmişəm. Rahilədən çıxmışam, başqa bir qadalarda da yığmışam. Bütün razılaşmalarınız şifahi olur, elə mi? Heç yəni, bir... sabah biri desə ki, yerimdə yaxşı pambıq var, gedəcəm bura. Çünki uşağımın xətirəsi üçün mən harada olsa yığmalıyam. Götürən aranızda hər hansı bir yazılı sənəd var, müqavilə var mı yazılı? Olsa da mən nə bilmələm. İşləmək üçün sizə xüsusi geyim, safo, kombinizon, yaylıq, əlcək və s. verilir. Yox, heç nə verilmir. Tarlaya işləməyə nə cür maşınla gəlirsiniz? Kozil. Yük maşınıdır, deyilə mi? Hə, kozil. Nahar fasiləsi nə qədər davam edir? Yarım saat. İşlədiyiniz tarlada nahar etmək, dincəlmək, istidən yaxud yağışdan qorunmaq üçün xüsusi şərait, sahibi, çardaq, tarlar var. Burada maşın yanımızda olur mənə. Şoförümüz yanımızda. Xidmət müqaviləsi, ya bir xidməti müqavilə var? Yox. Rəsmiyyətdə nə var aranızda? Heç yox. Bu birdən İraq olsun, bir bədbəx hadisə olanda necə olur onda? Necə olacaq? Aynı çəkir yadına çıxıb, belə pamı yoxurdu, gəldi dişləri belə bəzdir, ayağına başqa. Nə dişlədi? Birində qısından dişlədi. Ramına dişləmişdi mənə. Nə dişlədi də? İlan. Korma... Məndən ayrıca getdi, başqa bir rıxsə dolaşdı. Evdən nə vaxt çıxırsınız, bir də evə nə vaxt qayıdırsınız? Elə bir çıxırıq da, 7-də çıxırıq, nə bilim, 9-a qayıdırıq. İşləmək üçün sizə xüsusi geyim, sapo, kombinizon, yaylıq, əlcək... Heç də, yox. Heç sad nə? Yox, görməmişim. Çöldən görməmişim də, verməmlər. Belə deyil. Nə cür maşınla gəlirsiniz? Hava qazeylə gəlmişim, bu maşınla gəlmişim. Naharı harada edirsiniz? Yox, oturmuşum belə sahədə. Azərbaycanın pambıq tarlalarında ən çox rast gəlinən əmək hüquqlarının pozulması faktlarından biri də uşaq əməyinin istismarıdır. DRT Avazın müxbirinin Sabirabaddakı pambıq tarlasında rast gəldiyi 11 yaşlı uşaq da belələrindəndir. Canım benim, adın nə? Fatma. Fatma, kaç yaşındasın sən? 11. 11 yaşındasın sən daha. Okuyor musun Fatmacığım? Evet. Kaçıncı sınıftasın? 5. 5. sınıftasın. Çok mu heyecanlandın? Ha? Peki sen geldin böyle yazın tarlada çalışıyorsun. Kışın evet. Okula mı gidiyorsun? Nasıl dersler Fatma? İyi. İyi mi okul? Seviyor musun okulu? Evet. Peki nasıl topluyorsun pamuğu göstersene bana. 11 yaşında Fatma, sevgili izleyiciler. Okula gidiyor kışları, yazın tarlada çalışıyor. Gördüğünüz gibi çok da becerikli. Böyle toplayıveriyor işte elleriyle. Canım benim. Bu kadrlar isə İmişli rayonunda çəkilib. Şirinqum pambıq tarlasından yük maşınında evə qayıdan işçilərin arasında səhərdən axşama kimi tarlada valideynlə kömək edən uşaq da var.
Pambıq tarlalarında uşaq əməyinin istismarı faqlarına pambıqçılıq rayonlarının demək olar ki, hamısında rast gəlmək mümkündür. 2018-ci il mövsümündə müxtəlif vaxtlarda Salyanda, Sabirabadda, İmişlidə, Hacıqabulda belə faqlar qeyd alınıb. Azərbaycanın pambıq tarlaları hələ də insan hüquqlarının heçə sayıldığı, ən adi əmək hüquqlarının tanınmadığı, dözülməz əmək şəraitinin insan həyatı üçün təhlükə kəsb etdiyi müdafiəsiz zon olaraq qalır.